Hətta Axranada, o təyyarələri aeroportdan
buradakı patrol qurulmadı, zamanlama qurulmadı, orada onları bizim müdafiə nazirliyindən qorumalıyıq. Bunlar hərbi tərəfdir. Hərbi nəqliyyat tərəfdir. Hərbi nəqliyyat. Siz hərbi nəqliyyat tərəfdir. Deməli, bu etablar ötürlər, harada baxdır, biri saat işəyir, günü sürdür, nə yolaq? Mənim həm bunun elində, həm də idarədə hükümət bir durum var. Saat işi var. Təxminən olar ki, gecə saat 10-11, baxdı, burada baxdınız. Sən biləmədən, çədirdə baxdınız. Biz atayı görməyə bakıyamızı gəlirmiyiz. O, gecə var, düşünəmirsiniz gecələr. Yəni, biz axıcı orada Maxtor etdi, yolu Gəncələrə qalmışlar. Mən bu oyu çox yazmadım. Bir yaşlı şahlar gəlirlər, çox gəlirlər. Yəni, müdafiə nazirinin nəzrində olanı deyir. O, çox gəlirlər, mənim də hansı çox gəlirlər. Sonradan bizim ülkəmizə çəkdik. Bu ilə nə yaxat yazdı? Mən müdafiə nazirinin ülkəsində 3-7-76 o vaxtdan gəlmişdi. Bilmirəm, harada gəlir bizlər, necə gəlir? Mənə gəncədəndir o, üçüncü yıxışaq. Gəncədəndir. Bəli, gəncədə nəqliyyat qovqu öz bazısı var. O vaxt testləri var. Həmin təyərdə şu müdafiə nazirinin nəzdində görsənmək bilmir. Mənim işlədiyim var, çox güclü müdafiədir. Bu məsələ qanalı, kim aldı, hətə qədər yoxdur? Yox, o qədər. Yalnız biz kömək edəm ki, bəzi texniki kömək edəm ki, yalnız uşaqın planlaşılması kömək edəm ki. Həmin dəyərlərə. Bu işlərin üçün də indirdəmə nazirində var. Bəli. Fəaliyyət göstərir, deməm, var. Yalnız olan nə fəaliyyət göstərir, mən səlahiyyətli yox, daşıyım. Amma olan o uşaqlarla biz izləyirdik, çünki bizim o bəlkə idarəyətlə mərkəzinin yanında elə içində Müdafiə Nazirliyinin idarəyətlə mərkəzində cəhləşdirildi, Bakı Onda da mən hələ
may ayında 5 milyon rubla kənar respublikadan tam 12 aldırmışdı. O sənətlər cinayət işin materiallarında da aldırmışdır. Tam 12. 100 cür təyarəsi. Təxminən təxminən 10-15 dolar qədər 100 cür var. Həmin o təyarə cinayət işində materiallarda da var. 5 milyon rubla aldırmışdı. Özə kənar respublikadan. Mən də İbrahimova söz verdim ki, mən sən get, orada konteyner zaten güzel, hazır olanda benim mən anonun içini göndərəm. Bu dövrdə də artıq, təxminən bu, mən sizə deyim, olardı artıq yıl ortaları, ya axırına yaxın, yıl ayı, 92-ci. Və instruktorlar da gəlib bizim mülklərlə o təlim üçü keçirirlər, göyətmədi. Əsasən həmin 1-70 aldılar, biz kənara bıraxarırlar, çünki onların uçuş sənətləri bizdə yoxdur. Naxçıvana güç apardılar, özümüzün ərazisində. Onda da Naxçıvana həm hərbi hissələrə əzdar, digər məsullar daşdırır. Həm də bu trasdan onlar uçuşu idarə edəməkdə, 76-nı idarə edəməyə öcəlir. Mən də həmin məqsədə həmişə başım qarışıqdır. Bu nə isə, hansı məqsədləsiz, şübhəsiz suçda komisiya məqsədləri olur. İbrahimov Gəncədə mən nazirlikdə olmamışam, Gəncədə olmuşam. Bunlar götürür, məndən icazəsiz, həmin 1-76 MD-1-ni instruktorlar və bizim bölgədən ehtibacla birlikdə göndərilər Svetlovskaya. Svetlovskaya çatan ki, mənə məsələ həll olunmuş üçün Rusiya müdafiə nazirində aramızda gəldik mübahisələr ki. Orada da həbs edir. Həbs olan ki, mənə zəncələrdir, həbs orada həbs olur. Mən məhəddər qalmışam, amma sizə bu göstərişi verməmişim, mən belə verməmişim. Harada gedir bu? Aynı olmuş ki, bundan da əlavə biləmiş, 40 ton 100 ödür, də o? 100 ödür, kəsində sürət olmuş. İndi Allah da günə bağlı, həm ticarət, həm ticarət. Orada da kuşa çıxar çıxar. Mən Gəncədən birbaşa zəncirlərdə bir krasom oldum. Orada 5-7 bin bok var, 5 ilə. Elə bir köpəl ki, başladı cülməyə ki, biri sahabəs. Yaxşı, biliyi verirəm. Dəyə çox uzun mübahisədən sonra məndən razılaşdı. Demək, təxminən bir sütka orada həbsdə qalandan sonra ya, biraz dəsək ki, dəqiqdəndir vaxtı, məndən razılaşandan sonra buraqlar. Buraqlar Ləhmətli İbrahimovda həmin o evlən vaki ilə konteyner uçdu gəldiyimdə deyilə mən burada eşitim. Şübhətimiz üçün ayrı üzvləri bu hadisəni bilir. Ondan sonra mən getdim, tamam həllədim, uçuş sənətlərini gətirdim. İndi siz canınızda mən son dediniz ki, bu texnik məsələsi, müstəsir. Siz yəqin ki, o mütəxəssis kimi bilirsiniz. O il 76 təyərədə, əgər Azərbaycan ölkəsi döyür həmin müddətə qədər, onların texnika pasportunda o müddətə qədər harada fəaliyyət göstərməsi yazılır mı? Yazılır da. Həm buna görə də üç vaxtı dəzə faizdən faizlədir ki, il 76-ları tədqiqat qurtarır. Yəni, bir şey ayrıq başlarında. Siz dedik, günə qədər o vaxtın 3 il 76 olurdu. Ki, deyiz ki, kişini görürsün, bu il əvvəlsin. Əvvəl bir əvvəlatı yoxdur. Kişiyi siz alın, mən demək. İki də bir əvvəl, üçüncüdən qədər yoxdur. Harada gəldi, onu mən bilim. O şeydən sonra da daha iyi. Olar siz yoxdur. Mən bir yerdə deyirəm, bu müddət mən işlədim. O müddət qarşısında... İkisini bilirsiniz. Bəli, ama ki, bu zəngirmək yapabilir. İkisini var mı? Mən iki dənə MD, mən deyir MD, yaxşı bilirsiniz ki, var 76 MN, 76-da bir də MD ilə. Deyirlər, materializə olmuyor, deyirlər. Mən deyirlərim, ikisi də MD. Çünki gələn o 4 təyarədə bərlərə çəkilmişdi. Bunlardan ikisi indeksidir, yəni bizdir. Ama ikisi MD. Mən doğrusu orada MD nədir? Təxəssüdürəm, sizlər MD modelləşdirilmişdir və əvvəlçilərdən daha artmışdır və təşkilləşmişdir. Ona görə mən bunları qaçdım. Və məqsədimi yaxşı olaraq bir saxlamaq olmalı idi ki, mən burada etibar verilir demişdim ki, orada onlar ləngiməsində gəlib qaçsınlar ki, səhər duranda o etibar görürsün ki, bu etibar duranda bir gecə durmuyor orada. Ama belə oldu. Yəni, o iki təyərəni göndərdiniz dənlərdən Bakıya. Bəli. Orada təxir bir gözləri yaxan qaydırlar, yenə dənciyə ayrılırlar. Gəncə gəldiniz olaraq orada o
onların daimi həm o vaxtda müştarın dövründə, SSR dövründə də orada hərbi, belə yataqxana bitti, mehmanxana var. Orada müştarlar var. Həmin o mehmanxanada qaldıq otaqları var, iki ekipaj, yer tədərdə yerləşdi, təxminə saat, dövrdə yaxın, gecə saat, bu proses qutardı. Və onlar özəyət duranda, durdular, o bir ekipajda, o bir ekipajdan düşsün, dövrdə bir də yurtdan durdu, gəldilər dövrdə təyərlərin işçi yox. İşçi var, işçi yox. Ondan sonra gəldi İvanov Moskvadan, deməli, Denizinin mabili Yerlandayına. Bu da bu məsələdə nə qədər şeydirlər, onun o iki təyarı ilə, həmin o bir bu kaseti də var ki, həmin bu mübahisələri, o dəllər ayrılığında gedən prosesləri, o ailə üzvlərinin etirazını çansı gəlib oturmuşlar təyarənin dövründə, o işlənən uçmağa da icazə vermir ki, təfil verir bundakı əmlakı sonra, onlar da tamamilə aparmaq üçün. Qədim Cəmşət Orxağı, Azərbaycan Respublikası Baş Nazirinin birinci mazini və Müdafiə Naziri Rəhim Qazıyevin rəhbərliyi altında Nazirliyin komissiyası Gəncədəki və Dəlilərdəki hərbi obyektlərdə oldular. Rusiya Hərbi Hava Qüvvələri Baş Komandanının mazini General Polkovnik İvanov və onu müsaadə edən hərbçilər də bizimlə idilər. Gəncədəki hərbi aerodrom. Bu, Zaqafqaziyada bir ara ən böyük aerodromlardan biri sayılırdı. Я думаю, потому что завтра это разрушено, я должен достроить. Если будет пользоваться или ЖСНГ, или, скажем, ЗАКВО, пожалуйста, пусть пользуется. Тогда и я буду отвечать за все. А сегодня охрана генерал-полковника не пускает, министра обороны не пускает, а внутри такой бардак происходит. И зачем маскируем свои дела? Ну, больше здесь хорошо, мне не стоит. Я думаю, что это не надо фактов много собрать, здесь сколько хотите фактов. На доляр идем? Нет, это жители, я тоже вообще отсюда выдворить, всем им сообщите. Это принадлежит военному, Министерству обороны. Все мои военные обязаны там будут жить. Я им всем сказал, открыто офицерам, кто уезжает, мне представляет ключ, я ему даю компенсацию. Уезжайте, пожалуйста. А зачем, если вы получаете нормально свои деньги, зачем идете сделку незаконно? Вот вам это в свое время не давили. У меня есть такой приказ. Я всем дал военным частям, дислоцирующим в Азербайджане. Я прекрасно понимаю, во что бы это нам тяжело не было бы, но люди, вы здесь жили, где-то должна иметь квартира, крыша над головой. Но я это буду обеспечивать. 4.5 года перед вашими глазами. Погибает народ. Зачем молчали? Зачем молчали? Вы все видели это несправедливость. Когда 366-й полк стрелял весь мой народ. Молчали? Сегодня именно касается вам интерес. Говори только не на том уровне, конечно. Каждый на том уровне говорит. Ага, каждый, значит, тогда мне задевается. Мы на том уровне говорили, а потом обязательно. Поднимали вопрос. Сегодня, то, что у меня есть сведения, почки снимают из этих наших заложников. Продают американцы. 5-летняя девчонка, 5-7 человек изнасиловала. Сейчас у меня в госпитале. Ну немцы же этого не делали, в конце-то концов. Мы же 73 лет вместе жили. Во голове русский народ сколько, 70 лет кричал, мир, мир, мир. Куда вы одели этот мир? Что давал Азербайджан и Украина, единственные два республика во время войны? Вы же все историки, вы же знаете политику, вы знаете войны, как вели. Значит, все забито, забыли, или ноль. Bax, belə oldu halda. İndi mən sadəcə olaraq burada etmək istəyirəm ki, bu tədqiq var. Həmin Azərbaycanda yerləşən hərbi hissələrdə mən qətlədiyimdən 91-ci ilin sentyabrında. Ta o təyyarələrindən ötürüm, Azərbaycanda yerləşən hərbi hissələrin ən vacibində ilk 76 ya MD ya MD olan heç bir nəqiqət təyyarədə qalmamışdı yoxdur.
və təhsil vaxtında bunlar mənə təhvil verilə bilməz. Çünki həmin ona görə mən dəqiqləşdirmək istəyirəm, çünki mütəxəssis kimi. O, pasportda 92-ci ilin iyununa qədər harada işləyiblər, harada uçuş keçirlər, o varmı? Olmalıdır. Demək belə qədər, qanun mevcidi əsasən Türk təyyarələr dövlət deyilisi var. Dövlət deyilisi baxmaqda alınmaq. Qabaqlar da mülkəbiyyət planı, bizdən tanışılmış, testin mülkəbiyyət planı. Belə ki, bu müstəqillik dövrü başladı, bunu biz bu dövlət deyilisinin önündə yaradık. Bütün idarələri, demək qadrı var. Yox, mülkü federasiya aid olan, hava mücadeləsi, hər mücadeləsi aid olan, hava mücadeləsindən dair ekoloji göstərdik. Bütün mücadeləsində həyərləri dövlət deyilsində qeydiyyata alınır. Mən səhv eləmədən məkəmdən, hər yer bütün o 76-lar bizə qeydiyyatdan keçirdi. Çünki onlara qeydiyyat sənədi vermək lazım idi. O anda müdafiə naziri tədəb edərlərdir, başlayır. Hətta bunların, bu təyərləçilərin sənədlərini də meclisi verdiyi, lisensiya, uçuş sənədləri. Bunda müəyyən olacaq bir sənəd var. Mən ancaq bu gəmilərdə belə bir şey var, deyə Ford Fibiski deyirlər. Nə dedin? Ford Fibiski. Ford Fibiski. Yəni, məsələn, hədəf ki, bu kasları deyir gəmilərin bir okyanaların üzrünlə, o, buna qeydiyyət bir başıdır. Təyərlərdə də bir şey var mı? Təyərlərdə dövlət reisində salınması o Azərbaycan Respublikasının mülkiyyəti sayılır. Yəni, ona düşdüyü, onu tarihəcək biri məyin olursa vaxtda bir yəni. Yəni, o, mən belə yazmadım. Təbii demək ki, o 76-lar dövlət deyəsinə götürdük. Nəsə, hadisə olmuş, nəsə, o da bizə mənə məsədir. Dedim, qalb bu bizimsə, gəl bunu deyəsinə salaq, dövlət deyəsinə salaq. Yəni, dövlət deyəsinə salaq, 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 dövlət deyəsinə Uçab ümürlər var ki, yəni? Uçab ümürlər yox, təcələ qoymur bazen olar. Bir məsələ, onun sənətlərə qoymadan sonra heç dərs ala bilər miyiz? Yox, sənətlər, bütün sənətlərin hamısı, belə deyirlər, teknikli formular deyirlər. O sənətlərin hamısı, yəni onun o təyərinin istismatlar, belə deyək ki, anadan olandan ümumiləşdir. Bütün vəziyyət əksi olur. Bəli, yəni, çox böyük kitablardır belə, 3-4 böyük kitablardır. Yəni, onsuz reyestrə salı olardı. Xeyr. O gəldi mi? Bəli, o. Gələndən başladı. Çünki o şəhət zamanlaşı olmadı, onsuz salmadı deyə. Bax, imi, mən sana yamanıyorum. Bu reyestrə salmadı, onsuz salmadı. Həmin insanın təbəsləri səhətlik gəlməyənə qədər. Bizim təyyarələrimiz Azərbaycan ərazisində, yəni bizim gəldə çox gətirdik, birimiz bilir. Mən də bilir, Azərbaycan ərazisində heç yeri söhbəlmir. Ondan sonra, bunu da bütün daha mümkün olan araçların uçuşları başladı. Yəni, mən ona görə xaricilədim ki, o sənətlər gəlsə aydın olacaq ki, həmin, çünki onların resursları var da, həm də bu texnik sənətlər resursları var ki, müəyyən olunur, nə qədəcək. Həm o sənətlər gəlməyəmişdən, mən də bu məsələlər həllətində təmin ondan sonra keçdim də. Yəni, və konkret olaraq bildirirəm ki, dəllər aylaqlı olur. Sırf hərbi təhlük aylaqlı olur. Orada nəqliyyat dəyərləri saxlanırdı. Bizdə nəqliyyatlarda, bəli, nəqliyyat orada saxlanır beynəlqlar, bir də ki, həm kəşfiyyat, həm də döyüş üçün gözlən gəlmə, aviobombalar gözlən, dəyərlər 1-25 MB-lər var, bu indekslərinə görə müxtəlif təyinatlara istəyir. Kəşfiyyat xarakteri, özdə bu əsaslı strategiydi, çünki o dövrdə ki, hələ bizdən əvvəl ki, o yaxın şəhərdən Əfqanistan məsələsi vardı, olan məsələn 20-25-ləri vardı, 6 asılırdı. Bütün aparat burası, uçduğu əlavənin hamısını video çəkilişinə aparır. Ondan sonra video çəkilişinə kart içəsində bütün o ölçüləri götürəndən sonra koordinatları dəqiqləyənliyi düşmən obyektlərini müəyyənləşdirməkdən edir. Bax, onda ki, 16 dənə təyyarəyə görürsün. Və bu 12 dənə də bizdə həmin hərbi nəqliyyat təyyarələrinin saxlanılır, əsas aeroportda yəqin ki, mənə düzəlişini rəsətlisə mədələr qalır. Bir qala aeroportda onun da əsasən saxlanılırdı.
bir də ki, nasos aerodromu salıb. Ondan digər qalan aerodromlar çıxan üçün biz də bağlıq. Hacı qapı onu həmin dağıtmışdılar. Sonra Sənqar Çağı dağıtmışdı, pek onu da indi. Onu da dağıtmışdılar. Sonra Kürdəmirdə onu da bizə heç nəyi çatmamışdı. Mən qapı nazir həmin onda heç nə yoxdur. Dəllərdə bir dağıtmış, kəndə aerodromun bir hissəsi hərbiydi, bir hissəsi, yəni yerin. Ölçüydü, eynidir, amma parçadan istifadə edirlər, uçuş dolabından istifadə edirlər. Və bunların hamısını müəyyənləşdirəndən sonra bir də aydın olacaq bu təyyarələr hava düşər. Ha, kimin il ayına, avqust ayına kimi kimin məsuliyyətində olur, yəni kimin ən rahat olur, sonra da mara keçir. Siz belə hesab edirsiniz ki, bu farklı kimsə mübahisə edir. Yox, bir siz mübahisə edən məsələsini görür, mən sadəcə olaraq, o ki, mənə verilən iddiam var ki, məbləğ, mən də yine var ki, 1.76 MDT ədalət qədər. Məsə, 1.76 ümumiyyətlə, beynəlxalq dünya bazarının qiymətini istədi. Təxmin edilsə olmaq. O bir tədəsi yəni, 35 milyon dolar. İndi, belə görək, 35 milyon dolar bir ən naçik, adama götür belə, bir naçikdə nə deyirlər, mən niyə deyirlər, onu həmən mən Vahid Əhmədov niyə bura çağırmadım ki? Ona görə yazılır ki, qaçırılmada gəz sürtlərindən zaman saxlanılır. O şey mənim deyil, sizin indi adala müxtəlif yerlərindən aderesindən təyara da düşür. O tədərdə uçanda biz onu saxlayırsınız, mən bu deməkdir ki, qaçırılmadır. Bu öz malı gözükmüş də varırdı, mən onu saxlamışam. Saxlayanda sonra qanunləşdirmişəm, və Azərbaycanın mülkiyyəti olur. Və bu Azərbaycanın mülkiyyətində də hələ hörmətli mütəxəssisliyinə görə 35 milyon, çox yaxın. Bu 35 milyonu, 70 milyonu deyil. Bunu almayadama verərdilər. Mən də deyirəm ki, heç mənə verilən 500 bin dollar və 20 milyon rublu, bax, buna xərcləmişəm, iki dənə bu, biri də 1934. İndi mən burada sənətləşdirmə aparmıyım, qövdələrə mən sənətləşmə aparmıyım, məndən başqa nazirliyim, xalqəliyyat var, mühasilat var da. Bunlar hamısı bunun üçün mən eyni zaman təşkil etməkdir, mənim o dövrdə məqsədim oydu ki, Azərbaycanın havası üçün lazım olan mənfaatları gətirir. Və mən də bunu gətirmişəm. İndi mənə deyilər ki, sən 500 bin dolları mənim sənətləm, 20 bində, 20 milyon dolu, 5 milyon dolu dərdir, 25 bin dolu. Və adamın vicdanı Allahın gələk bunda ki, bunu deyəcək, yaxşı, mən 2.76 dəndə 1.34 gətirmişəm. Özdə başqa rezervi qədər. Buna da cəmsin cümlətən mənə belədə iddihamla 20 milyon rubl 500 min dollar başlamışam. Ay ədalətlərim, siz bir qədərdir, 20 milyon rublla 500 min dollara mən bunu bahadə almışam, ucuz düşünün. O zaman o qiymət dediyi, onun qiymətləri... Onu bak bilməmək o. Heç də qaçırmışım. O işində gelib, danışma almışım sadəcə olaraq. İndi prinsip ondadır ki, bu ölkənin kalkanlar mənə bilsə müddətin var dövlətini kalamışsın, söhbət olar ki. Nəyi kalamışım, mən onu bilmək istəyirəm. O mevcidi mənə deyib, mən siz çox yaxşı bilirsiniz ki, hamı müdafiə naziri həm görür, tüp və düz yerdə yaramışım. Kalamalı bir şey yoxdur, mən nəyi kalamalıyım? Və bir də var ki, yenə həmin o əmlaşları Azərbaycanda olmayıb, mən Azərbaycanda saxlayıcım. Mənə deyiblər ki, bu hörmətli yoldaşlar, ruslar bizdən qorxub, bunlar hamısı bizə verəsindir. Hansı ki, hamı olsun, bizdə gözlə qabandır, bu gün də proses edir ki, əgər Gürcistanda 11-12 müddətində çıxaranın əmlaçikliyi hansı hissəsinizsə çıxarmağa razı olursa, onu Gürcistana verir, orada ərazidən çıxardır. Tamam, bunları saxlamışam. Və bunu saxlaya-saxlaya mənə haqlandı, talan edildi deməyi mən bunu qəbul edə bilmirəm. Ona görə ki, ortada var. Bəli, mən onu sənətləşdirə bilməm ki, budur və anlama da gəlməyir ki, sabah məni qorxduracaqlar qəbəsin üstündə verilərəsən bu milləti talanırsan. Kim nə deyəcək? Talayanlar. Bax, dəhşət bundadır. Və mən də bunu üstündə araşdırır. Həmin əgər sənətlər doğrudan olunsa ki, hürmətli sədir. Bu, Rəhim Qazir, Canan Bey, bu Azərbaycanda o vaxt olan hərbi hissələrin əmlakının hansısa birinin əmlak kimi daxil olurdu. Mən, ay tövbə, səsmiş qalq, ümumiyyətlə tutaram dərdəmi bir də bəlir. Ha, belə olmayıb, hamı da bilir. Bunu var qısa qəndərdə bilir, bunu o vaxt nazirlər
hesab ediniz və işləyən həm Vahid Əhmədov, həm orada olan nazirlərdir. Sadəcə olaraq özünüz bilirsiniz də, cəsarət yoxdur, çünki qorxurlar. Qorxurlar, mənim cümləni düşməkdən qorxurlar, həqiqəti deməyə. Hamısı bilirlər. Bizim iqtidarın 76-cı yoxdur. Hətta Heydər Əliyev özü mənə minnətdar olurdu ki, sən o 76-cı yoxdur, ac olan cəmatın. Nə bilim, nə edir, bu həmin adam mənim iqtidarım üçün. Mən buna nəfər verirəm, hörmətli sənə. Aydındır. Mən bu doğrunu oldum, çünki hürmətli sən, mən bu adamla gecə danışmışam, ödədiyim uçuşlu oldu. Həmin adamlar da, sadəcə orada şəhərin dövrdə bizim ayrı qorulan hərbiçilər çox, onun adı mənə xatirində qalmıyor, orada iştirak edəm. Alpokomik, bakın, Çüksistanlı olan vardı, Alpokomik, o iştirak edildi, o gecə bunlardan o ehtibacın yuxudan durmuzu gətirdi. Mənim də məqsədim o idi ki, o ehtibac, qayıtsın, gerici, sənə asılana kimi mənim olmasın, ekipaj qasın onu. Çünki onlara biz olardır. Ümumiyyətlə, onun hansı prosedurin olduğunu sizə danışmışam və onun açıqlamağına dəmə həmdən görmürüm. Gələyəmdəki ifadələrimizdə əzarət mənimlə bağlı, kimisə olmasına gələn generalların başlamaq bir zamanı olmaq bir sualıdır mı bu? Bəli, bir deyirəm ki, məsələ var. Onda bir avqust ayı, özür istəyirəm, aprel ayında, Rasov gəldi, adında bir şəkildə görmüş kesildi. Onun təyyarəsi gəldi, dayandı. Gəncədən üstü gəldəcəyə. Niyə? Nədən də aynı 30-da yola düşdü? Onun məsələsi, o registrasiya düşür də, təyyarə düşür, deyilə döyüm var. Təyyarəm gəldi. Xüsusi deyilmə? Xüsusi, yəni, qanunlar qatın bu, lider deyilir, amma lider ağır deyilir. Tamam. Tamam. Olan sonra bu yanına yapmadık, o oluşan. Sen de yolunda bak, kendine de yapmadın. Ahreli bu konuda. Ben de yokmuş, o iyi yetişim mi var? Ben de 30'u nelere bakmam. Ben mahvada da yok. Genelde şu geldi, elinde gitti, sağdan büyüme. Ben mahvada da oluşan da adını da mahvet seviyesinde. Yön daha iyi bir şey. Böyle başlarsana. Sütü. Bir de geliyor. O heyət Moskvadan ya onlar gəlib çünki kimsə də bir hissəsini götürmüşlər. Bizdən gəldilər Gəncəyə 29-da səhər-səhər saat 9-15 mənim növbəsi Gəncə aeroportuna da qeyd edib qeydiyyatına keçməlidir o zaman. Orada qaldı zaman. Biz getdik Şəkiyə, mən deyim yukarı, sonra üçüncü yəsəm. 30-da Şəkidən biz Metalyotlarla bizdə həmin Metalyotlar göndərilmişdi Zakvodan, Zakvodan həmin dairəsindən. Gəldi Şəki aeroportunda Metalyotlar, biz Şəkibayetlərin gedəndə maşınlarla getdik Gəncədə Şəkiyə. Qaydanda Metalyotlarla 3 dənə Metalyot səhvlənmişlər. Özü 1800-lərin. Gəldik, düşdük Gəncə aeroportu. Gəncə şəhərə getmədən, oradan həmin bir sütlədən artıq üzərində qalan hazırlıqdan düşdük 12-yi bir arası 30-unda gündüz Gəncə aeroportuna. Oradan bir başa oturdu gələn həmin xüsusi təyyarəyə TU-154-ü düzəlirəmənizə yazdı. Yox, TU-154-ü. Oradan gəlib uçduq Bakıya, düşdük təxminən işinin yarısında da Bakı aeroportuna. Akşam saat 5-6-ya kimi qaldı orada 30-u. Ondan sonra mən gəldim aeroportdan şəxsən gördüm və mavimlərimlə Qrasov yola saldım, Maslıya qayıdım. Bak, həmin o registrasiya orada o düşür-düşür, mənim onu görmək. Özü bunu ayıb edən var. Əgər bu hərbi xətlə gəlirsə, o vaxtada SSC normalə əsasdan qalınmır. O hərbi xətlə gəlirsə, bunun bütün planlaşılması hərbi aviasiyanın istiqaməti deyil. Onlar bir şey ona qeydalır. Amma düşür bizim aeroportda o uçmağa icazəsini qeyd olduğunu təyirə xəttanı uçuş üçün icazə alanlar demək olar bol çəkir. Hərbi düzünə düşübsə, oradan uçubsa siz ayrı edin. Biz ayrı edin. Sizin ayrıca olan düşəndə, bunda yerə oradan qeyd edin. Yəni, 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 Mən yox, mən əvvəl gəlir, onun Gəncəyə, onlar bizi işləyir, onlar Moskvadan düşürüb var, çünki Tiflisdən olan heyət gəlmişdir. Tiflisdən Gəncəyə düşürüb. Ya Tiflisdən, ya Moskvadan, onların rəqimədə. Gəncədən də biz düşürüb gəlmişik, bir sütqadan artıq Gəncədə qalandan sonra o təyyarə. Gəlib, üçün düşmüşük, binə ayıb olunur. Nə qalır? Gəlmişik gəlib, onu yola salmışsın Bakıda.
Bəli, gəldim, mən onu düşdü bir niyə, gəldim Prezident aparatına. Prezident aparatından sonra çıxış getdi, Gürcistanın balaca cizalı var, orada nahar elədi. Ondan sonra mən onu gətirdim həmin Dina aeroportundan axşam saat 4-5 bax bu radələrdə, ya 5-6 radələrində yola saldım. Yəni, bax bu qeydiyyat, mən onu bilmək istəyirəm ki, o, yəni, bu arxiv sənədlərinin yazılıqda həmin ilin günü də var, dəqiq bilmək olar ki, 1 saat plus minusunda sadırıb. 29-u Gəncədə olub, 30-u saat. Əlbəlim, bu sənədlər nə qədər sabahlıdır? Əlbəlim, bütün qaydası var da. Bəzi sənədlər, məsələn, Poçtada mən bilirəm, demirəmlarla, planlarla, altlarla, çox sabahlıdır, məsələn, vaxtlar. Məsələn, bütün kinar işləri görmüş sabahlıdır. Materiallarında həmin faktla bağlı, həm qazı və nə iddiam verilmirdi. Və də onun burada araşdırılması aparılmır. Texniki planlara davamlı olaraq təyyarənin içində.
Bəs bu reisdir, harada qeyd etən keçir? Bu qeyd etən keçmə reisdir. Bu qədər bu qədər nadirlərində təşkil olunur bu sahədə. Sonra nəsə, oradan cavab almaq olar mı? Ama alamadan sənə şey göndərsək, məktub göndərsək, yayın varsa məlumat verəsək. Mənə gəlir ki, 92-də, 93-də dəqiq bilirəm ki, onların təyyarəçiləri, bizim keçmiş təyyarəçiləri, keçmişləri var. Onların növbədə zaman-zaman onların öz peşkarlığını tutuq etmək üçün bizim tamlar yazdırdık və onların lisensiya. Uçuş lisensiyası verirsək, o sənətdir, pilotisi verirsək, onu mütləq yox alınmalı, hər ildə bilir. Onu bilirəmiş. Təhərlərin də qeyd yaxı, basınlarla gəlib dəsə, o, sonra bir məktub yazsa, sizə dəqiq məlumat verəcəklər, də 100 var verəcəklər. O, rümlanda qoy olsun, 70 dəqiqlər şəhərdə, artıq ola Zülmətə sədirliyindən və istəyirəm sual-cavaba keçməmişdən əvvəl bir balaca bir arayış verəm sizə. Yəni, Ədalət Əliyevin şahid kimi dəvət olunması təqsirləndirilən şəxsinin, yəni Rəhim Qazinin və onun müdafiəçinin vəsadəti əsasında aparılmışdı. Və mən o dəfədə vəsadət müzakirəndə mən bildirdim ki, yəni Ədalət Əliyevin həmin üç üzrə vəsadət əsasında göstərilən faktda dindirilməsi məqsədə uyğun deyil. O mənada ki, yəni Rəhim Qaziyevə verilmiş ittihamlar üzərində, çərçivəsində 176 sayılı təyyarənin və ya 234 sayılı təyyarənin nə alınması və ya da oğurlanması, mənimsənilməsi barədə cinayət işi materialında söhbət getmir. Sadəcə olaraq Rəhim Qaziyevə verilmiş 25 milyon rubl və 500 min ABŞ dollarla bağlı verilmiş ittihamdır. Rəhim Qaziyev də həm ibtidai istintaq zamanı, həm birinci məhkəmə istintaq zamanı, həm bizim məhkəmə iclasında o pulun xərclənməsi ilə bağlı müxtəlif ziddiyyətli ifadələr verir. Və bir əyanısı da budur ki, hal-hazırda göstərdi ki, mən deyirmişəm ki, həmin 25 milyon rublu və 500 min ABŞ dollarını bu iki ədəd təyyarənin alınması üçün sərf etmişəm. Amma xatırlayırsınızsa, əvvəlki ifadələrdə yəni tamam başqa cür ifadə vermişdi bu təyyarələrlə bağlı. İkinci bir tərəfdən, yəni Ədalət Əliyevə verilmiş suallar ki, hansı ki araşdırırsınız, o texniki pasportlarla bağlı, alınması ilə bağlı, dəyəri ilə bağlı. Mən hesab edirəm ki, o araşdırmalarında bizim baxış predmetimiz olmadığı üçün bizim müşahidəti yoxdur. Amma nə qədər ki dəvət olunub, qəbul olunub və dindirilib, verilmiş suallar ətrafında mən də sizdən bir neçə sual verim, bu məsələlərə aydınlıq gətirir. Ədalət müəllim, bu adı çəkilən təyyarələr ki var, İL-76 və 134 markalı təyyarələr. Həmin təyyarələrin hansı ki çəkdi siz xatırlatdınız ki, mən xatırlamadım onun müddətinin alınma vaxtını, bizim aviasiyada istifadə olunma vaxtını xatırlamırsınız. Yəni, haradan alınıb, haradan gətirilib, hansı məqsədindən gətirilib? Biz o vaxt səlahiyyətlə daxildir. Mən demirəm ki, səlahiyyətlə daxildir. Yəni, xatırlamırsınız o məqamı, o anı. Ümumiyyətlə, həmin o təyyarələr ki, siz danışıq 3 ədəd, 76 saat təyyarələr ki, Azərbaycanda istifadə olunurdu, onların Müdafiə Nazirliyinə və yaxud da sizin yəni, mülki aviasiyanın mülkiyyəti əmlakı olması haqqında məlumatınız var idi mi? Hansı ki siz deyirsiniz ki, o istifadə olunur, sizin işlədiyiniz müddət ərzində şahidi olmuşsunuz, 76 təyyarələri. Onlar Müdafiə Nazirliyindir və yaxud da sizin miydi? Yox, bizim qatiyyət olmuşsunuz, bizim ofisiyyət mədiyyət. Sizin olmuşsunuz. Bəs 234 markalı o təyyarə, sərnişin nəqliyyat təyyarəsi deyildi ki, o. Onun talihi haqqında nə bilirsiniz? O kimə məxsus? Yəni, mən bir gün, mən aeroportda idim, bir gün də baxdım, bir rəngi təyirəşdi, görüm, dizim döndü, yəni. 2000 ilə də mən mənim gəldim olan, bir getdim qabaqda da bu təzə təyirəşdi olan gəldim. Gəldim, gördüm, bu təyirəm, bir də bir məsul, mən belə işitdim, deyirəm, yəni bu Rusiyanın müdafiə naziri, Azərbaycana, Azərbaycan Müdafiə Nazirliyinə paylaşır. Belə söhbət oldu. Ondan sonra həmin təyyarədən istifadə olundu? O təyyarədən istifadə edib, hətta səbəbə bir istifadə edib. Yəni, Müdafiə Nazirliyinə istifadə edib? Bizlik yox. Sizlik yox. Ancaq o Müdafiə Nazirliyinin tabiçiliyi. Başa düşdüm. Həmin o İL-76 və digər təyyarənin bizə gətirilməsi üçün, yəni istifadə olunması üçün təbii ki, biz sizə aid deyil, Müdafiə Nazirliyinə aid olub. Müdafiə Nazirliyi tərəfindən hər hansı bir pulla, mənimlə, razılaşma ilə, nəqli olunan, köçürmə ilə alınması haqqında məlumatınız var? Kim alıb, neçə alıb, haradan alıb? Yox, anlamışdım. Prosesdə iştirak edəyəm, mən də dedim, vətəndaş kimi, mən bizim Azərbaycan davasını da bəlkə məhvabıdır. Amma o, 2000 ilə
Aydındır. Bəs yenə həmin 76 saylı təyyarələr, biz 64 Rusiyadan üçün gəlmişdik, Rəhim Qazi ilə bərabər. O birisi 3 ədəd təyyarələrin nə vaxtdan orada istifadə olunması haqqında məlumatınız var? Yəni sizə qədər orada var idi mi onlar? Yəni mən təxmin edə bilərdim ki, o təyyarələr orada dayanırdı və uçurdu. Amma yenə deyirəm, o bizim səlahiyyətimiz vardır və bizim... Bir dəqiq diqqətlə qulaq asın. Mən demək istəyirəm, siz dediniz 92-ci ilin mart aprel ayında gəlmişsiniz həmin vəzifəyə. Siz gələndə artıq o təyyarələr var idi mi orada? Yox, mən gələn vaxtı görmədim. İl 76-ları görmədim. Sonra görürsünüm onları. Bizim vaxtını dəqiq edəm, yəni 93-cü ildə artıq o təyyarələr var. 93-cü ildə? Aydındır. İndi həmin təyyarələr, yəni Şah Mələtin hərbi əmlakdır. O 93-cü il, yəni siz deyən vaxtda ki, sizin o aviasiya gəlib inəndən sonra, ona qədər onların harada olunması barədə, Azərbaycanda olub, Müdafiə Nazirinin digər hərbi seçimdə olub, olmuyor. Məlumatınız var? Ola bilərdim ki, həmin təyyarələr hərbi əmlak olduğu üçün, yəni sizin mülki aviasiyada yox, digər hərbi aviasiyalarda saxlanırsın. Aerodromlarda cilsin. Azərbaycanda da Gəncədə də imkan vardır, Qalada da imkan vardır, Nasosunda da imkan vardır. Yəni o bizdə dayanmalı, hər dəfə dayanmaq verir, köpür gedirdə. Yəni öz məsələlərini həll edirlər. Onlarda problem muadılarında yanacaq. Tehniki problemlər var, ama bəlkə də bir cavab görsədir. Bu iştirakə görə onları bu vaxt indi, bu vaxt verirlər mi bu ayarlıqlar? Yəni, yaxın keçirilər miyiz? Mən şübhan, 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 göstərdiniz ki, hər bir təyyarənin istiqraçıqın gəlməsi, getməsi və ələxilə və s. onların o reyestrlərdə qeydiyyatı aparılırdı. Nəyi? Qeydiyyatı aparılırdı, siz də orada yəni. Yəni, təyyarə düşdü, bəli. Bizə belə qeydiyyatı aparılırdı. Mən bildim onu, yəni sizinki demə. Siz dediniz ki, qeydiyyatı indi və uçdu, bunun qeydiyyatı aparılır. Bu hərbi təyyarələrin inməsi, getməsi, gəlməsi, istiqraçıq olsun, istiqrəhəm qazdır olsun, qeyriş olsun. Bunların uçucu qeydiyyatı sizdə aparır, yoxsa hərbi də aparır? Əgər o mülki aerodromla düşübsə, mülki aerodromla onun düşməyi qalmalı qeydə alınır. Baxmayın ki, hərbi üçün. Hərbi idarə, uçmalı idarə etmə mərkəzindən hərbi, hərbiçilər olub olmasa baxmıyor. Bizim də yanaşı hərbiçilər var, sərbiçilər var. Hərbi təyyarənin özü də belə. Hərbiçilər? Hərbiçi mülki təyyarə ilə gəlir başqa şey. Mən demə, hərbiçi, hərbi əmlak olan hərbi təyyarə ilə gəlir. Hərbiçi, hərbi təyyarədən var, bizim aradan bu çox da qeydiyyat alır. Sizdə də olur, onlar da olur. Yəni, bu vaxtı endi, bu vaxtı... Gördürəm, həm sizdə, həm də paralel hərbinin... Var, var. Hadi. Dəmir yolda da belə, qatarçı yolda da qeydiyyat alır. Hava hücumundan, müdafiə hərbi alır bu qədər. Təvamo deyil, hə? Bəli. O sahədən qeydiyyat qeydir, bütün təyyarədən, bütün uçur tam bu qeydiyyat. Övbətin ayrıqəni, silah etməsəm olmadığına görə mən məsələdə soruşmam. Bəlkə sualınız o var. Yox, yox. Yox, ədalət vermək ədə sualınız yox. Çox sağ olun. Yaxşı, onda verin. Övbət əsələdə bir deyir, siz deyirəm, Əlxana ilə mənə bir çizgiyyətli ifadələdi, ona özünün haqqıcılarını görürsün. Mən orada 5 milyonluq bunu 20 milyonlu dedim bu tərəfə. Dedi ziddiyyətdir. Mən nə iqtidai sindaqda, nə birinci məhkəmədə, nə birinci məhkəmədə, o barədə heç bir ziddiyyət ifadə vermədik. Ürün deyil. Yox, siz, sizə verilmiş məbləq ki, iddiam var, həm rubl, həm dollar. Yox, onların xərclənməsi haqqında siz. O iddiyyəsi var, siz başdan başlayıb, o bir nəzərdən, bir dəfə... Bəli, mən öyle dinləmişəm, o ziddiyyətdir. Orada mən, o ki, mənə verilən ki, o qeyd olunmamış və mənə iddiam verilməmiş ki, 980 bin dollar var, sonra ki, onun mənə qapalıda verdim. Ona görə mən burada konkret olaraq, siz o gün gördünüz, 500 bin dollar hansı ki, mənə verilməyib. Mənim rəhmətli namirim aldım onu. Amma mən demişəm ki, onun hara saxlanma qarşılanması var idi. Sonra 25 milyon ruldan, 5 milyonlu Eldar Həsənov aid olan məsələdir ki, o da gəlmir. 20 milyon ruldan, mən burada
Heç nəyin ziddiyyəti deməmişim. Mən siz bugün deyirsiniz ki... Mənim boynuma ziddiyyət qoymuşum. Sənədlərə araşdır, ifadələrə inan edəndə həmin məsələlər bir də qaydası yox. İnşallah qaydası yox. Amma səbəb mən yox da, indi burada araşdıraq ki, mən 25 milyon ona verdim, demədim, dedim 20 milyon. Həmin 25 milyon rublu, 20 milyon, 500 milyon dolar. Orada da izah eləmişdim, bunu götürür burada. Mən orada işim, bax, sizin anlar... Bir o şahidi iştirakından deyirsiniz, biz o şahidi adət yox. Evet. 25 milyon rubldan 20 milyonu həmin təyyarəyə sərf eləmişdim. Yəni, keçmiş Sovet ordusunun
və sonradan Rusiya müdafiə nazirinə tabe olan və Azərbaycanda müəyyən müddət daimi istiqamətdə olan hərbi hissələr var. Həmin dövrdə Rusiya müdafiə nazirliyinə müxtəlif istiqamətlərdə və müxtəlif malları, ərzaq malları, geyim malları və digər məmulatları gətirməkdən ötrü tez-tez Rusiyada bizə təyyarələr, əsasən də türk təyyarələri gəlirdi. Çox təhlük olardan nümayəndə gələndə nəqliyyat təhlükdə bu səmişin təyyarəsi gəlirdi, türk meclisində. Onlar əsasən düşürdü, nasılsın yaşamadılar və yaxud da gəlirdi, düşürdülər ki, biz o RLS var, o RLS olan ehtiyat hissələri gətirirlər, ondan sonra ərzaq və digər lazım şeylər gətirirlər. Bizdə ancaq ki, avqustun 24-də mən 4-cü ordunun hərbi hava qüvvətinin 25-də yola saldırdı. Ondan sonra qaldı bir Rusiyanın bir ara vasitə komandanlığında olan 4-cü, 104-cü diviziya, Gəncə diviziyası. Bir də Eredis. Ondan yerdə qalanları var. Həmin gündə mən əmirim. Mən əmirim orada axtarmaq üçün digər ölkələrdən gələn hər hansı hərbi nəqliyyat təyyarələrdən müdafiə nazirliyi icazəsi olmadan icazə verilmir. Və bundan sonra bunlar başlıq məcbur olurlar. Əgər hətta ərzaq göndərirlərsə buradakı hərbi sürəyə, istər 104-də, istərsə də həmin o qəbələ verilsinə, mənə şifroqramma gəlir. Bort nömrə hası, komandir karabülə kim və içindəki gətirilən məhsulətdən nə? Nəqliyyat büyük təyyarələri, bir də xüsusi təyyarələr var. Məsələn, burada
bu Cənub istiqaməti üzrə baş ştab qabağı danışı naziri yoxdurur. O tamam bir şey. Axır vaxtda general armiya Popov Nikolay İvanoviç. Onun xüsusi təyyarələri var. Onlar hamısı aparılmışdı, bilir. Yoxdur, bizdə bir dənə qalmışdı 1025-də. Bir də ki, 1025-də, həmən o xütəmlərdə çarşıdır, saxladır, çarşılmadır. O da suyu kəsəsində. Əsas o su var orada. Sular stalçaydı idi, qasadlar da bir şeydir. Bir şeydir. Ancaq çöldələr, izin bulan tam hemen bak, 1025-də qasırdı. Bir var, 1025-də bilirlər. Onlar nasos çıxı. Qaldırdı, saxladı, 12 dənə də gəlmişdi. Təmirə onları da saxladı, qoymadı gəlməyə. Bir hamısı, bir nədə Allahın işidir. Amma hemen o dəllərdəkiləri, mühərriklər, vicdanı varsa, o keçmiş, hallar bəli qabir olmuşdu. Onda həmin prokuror köməkçisiydi, dəlləri. Qoxsundan ora gəlmədi, Şəmkirdən ora gəlmədi ki, onu tutarlar. Allahın qoxu. Mən cəmləçdim, bir nəfərdən bir dəfə şirədən ora gəlməmişdi. Nə edirdi, hamısı ki, qəhrəman oldu, sən neyini? Bunlar haqladır, tarif bunu başqa salırlar. Yaxşı, çox sağ ol, hər şey sərçilirəm. Yeməli, yəni yəni Çünkü ben burada izah verilmeye çağırdım, layık adamım. Ben Rəhim Qazıyev burada tanımışam, Nail. Çünkü ben bura buna göre çağırdım. Mən bunları tanıyıram insanı. Bunlar harada var, uşaqda məsələ. Mən doğru. Mən uşaqda olmağım haqqında bir sənət yoxdur. Mənim Azərbaycan Respublikası deyilən bir hökumətin praktikası yoxdur. Hara gedirəm deyir, pul. Pul ver, sən bax, yüzüncü veteran hükməsini verir. Dörd kişi burada, dörd dənəsi burada. Sənə buradan qırılır çıxmışdı çöldü. Gözündə iki dənə kişi. Harada olur, daş aldı. Onun haqqında mənim sənədim var. Verdim Qaradağın bayqamatına, gözümün qabağında belə cırdı, atdı o evdə. Dedi, 15 il. Aşağı sonmuş. Yuxarısında qəlb sanmış. Onu gördüm, mən 5 il cavab da vermirəm. Bildiyimi də istər yaxşı tərəfə, istər əleyhlərinə, istər düzgünlüyünə, heç nə demirəm. Mənim sənədlərim düzəlsin. Mən hüququm taqqalanır. Birinci mənim özümdən. Səni çox istəyirəm, özüm sizdən çox istəyirəm. Sənətlərim düzəlsin. Mən adam yerinə qoymayana sorum. Mən kim adam yerinə qoymayana sorum. Mən gedim orada qanunu tökür, ünvalid olur. Sən gələb qırmət atasa, ağzımdan qan tutur. Mənim bir adam yerinə qoyan yoxdur. Nətər olur, Avropa Şurasının klası tez gəlir, mənim arz edir. Bu boyda Azərbaycanda bana bir dənə Picasso dərmanı takırdı. Mənim 15 yerə qədər çıxıb görə, orada qan tutur, gəlir. Əyəm onunla belə bir dənə keşkis gördüm. Kimdən ötür elədim? Bu millətdən ötür elədim ki, axır mənim bura gitsin, xəstə qalında. Gecə saat 9-un yarısı, gəlir qapıdan deyib ki, Şuraş, bu gibi sən başa geçin hansan. Səhər saat 5-də qayıb olub düşmüşəm, düz, siz gəlin mənim tapana kimi, mən bu nəsimin bazarının qabağında yağışın altında titriyirdim. Maliyyə cəhətdən də bir qədər pul yoxdur ki, mən özüm öz başıma geri qoyum. Və yaxud da girən bir kafedə oturam, körək yemək yaxşıdır, başıma yağışı yaxşıdır. Kafe yiyəsi də xüsusdur, madiyə çıx törədir. Qarabağ doğrumsam da bərdər doğrum. Bir tərkdə dalmaq bu, deyə qoyulam. Mən indi buradan bir şahini gördüm. Çingiz Rəhmətə gedib, mən burada meşanəni görmək istəyirəm. Gedib otur, lisə birindən sonra. Mən burada Seydavanı görmək istəyirəm. Onları bax, bəlimlə mən gətirəm, bax evlərin içində. Videosunu qoyub çıxmışlar. 17 tutka məni kistahımı açıb tutaqladı. Patentmanı reymənin tapançanın qoburunu qaynatıb, mən onu yeyirdim. Kim elədi? Kimdən ötür elədim?
Ondan ötürü gəlmişəm dedim bura. İstəmirəm. Nə veteranlarını istəmirəm, nə vətəndaşlığını istəmirəm. Amma onu da istəmirəm. Ama qapıdan görə çıxan kimi cimmə bir gələn nəşinə qıdan toy veriyə və yaxud da bir dubinka, qara kişi təzəbbür də mənim olur. Onu da istəmirəm. Nə də izah edirəm. Mən hüququm, birinci mənim hüququm, tapdalanmış hüququm, düzəldi, qoy, tərəziyə, düzgünlüyünə, artıq olsa mən qoyum. Amma əskik olsa qoyum. Düb bəlir. İkiyə layıqamsa iki verir, üçə layıqamsa üç, beşə layıqamsa beş. Mənə milli qəhrəman lazımdır. O kişinin ki, torpağı erməlidədir, ondan milli qəhrəman olmaz. Mənim də sözüm yox, tutarım. Gedib ermənin oğlu gətirib versəm də mən bura. Ona da mahvı verir. Gedib baxmışsa sən yəndən oğlu gətirir. Gətirmişəm. Onu da yəndən verir. Bilirəm. Qaradağın polis rəisi deyir, profesyonel ötürü pul verir. Vaynqaman deyir, müvalidliyimə görə pul verir. Vərəm köbəsi deyir ki, vərəm olum sana başı çıqaqdan görəm. Əlim ağzıma. Akif Bilalı da Akif. Akif Bilalı. Bilalı. Bəli, bəli. O ikinci dəfə olur. Onlarla gedəndə, dostlarla da. Bağlısı var. Etibar dəqiqədə yürüyür, qarşısında dalaşır. Amma orada qırğındadır. Təzə-təzə avtomatları yerin çantırar. Oraya çıxır. Əsrdir var, rəisi deyil, yoxsa kim isə? Rəisi deyil. O vaxtın etibar uşaqlar, uşaqlar, qapları görülmüş olmalar. Biz onlar şuradan gəlmişik, reydə gəlmişik. Görək o yolculara nəyə var, tutamələrinə var, məsədə baxarız. Gələ bilmir mənə. Mən texnikə qalmış, yoxdur da, mən azalım. Yaranıdır da o. Çox olmuşuz. Hə? Çox olmuşuz. Əsərdə o, gəldi artışdır, başa çıxır, qalmaqlar eləmək, gəldi. Hə, gəldi, sağa düşürəm. Biz getdik ki, yarabdan, onda daşaq təmələfində şifrək eləyəm. Qoduq oğlum, masalarında. Duma çəkdik, daşaqın özünü aldı, qorulduğunu qalalım, çay çəkdik, körpünü çəkdik, kampanyalarından, rəhbərlərindən çəkdik qalaba. Daşaqın, qarqaç çayın o tərəfində, yarısı da o tərəfdir, toplanır. Yarı tərəfi bəzdərdir, qərbistanların kəndinin yarısı bəzdərdir, yarısı o tərəfdir. Əvvəl bəz tərəf aldı, orada o tərəf aldı. Sonra oradan ayrıca böyük bir dağı yarımdırlar. Adam deyilə böyük yarımana, sonra şu kənd var. Şu kənddə ətəklərdə görürük, özündə evlərə yükləymişdik. Gördük, nəsə ayrıca qarşıdırdı. Bilin məni bu, erməni deyil, bilinməni kimdir bu. Qara paltarlar aldı, gözəm görürsən. Bax, bizim qısnada o şanın divar tərəfində. O həmən divarın üç tərəfində, dağın başında, ora təşmiq postu deyirlər, orada bir topdur var. Mən vaxtən ondan sana gəlmişdiyim bu təşmiqdə. Zamanı qoyurum bu təşmiqsizdə, məşələyə, ay qalsa, çıxsın gəlmiş. Mal öyle yaşlandırdı. Ben de beraber o kolonundan atıp bakmadım. Genci bari, nari dedim ona. Yani ya ilk yardım oldu. Ben yardım olmadım. Sonra ben yaralandım. Yakıtlar ben kanun basit alındım. O ay yakında değil mi? O tahminen evrak var. 92. Yakıtlar ben şu yarın basit alındım. Gözümü çiftiler, buradan başımı çiftiler. Qorunumu, alınmı, sarılar verirlər. Bu bir gözüm görür. Mənə əsas qalırdı, sağdır. Mən çolaqayı görürəm, sağdır. Elə onun üçün
da güllə altında bir görüntü ortaya çıxır. İstərsən də bir farklı görürəm dəyəkdir. Sor görürüz. Və ikisi də dəyəkdir, amma sorun başa dəyəkdir. İstiyyət olaraq kəndirəkdir, o ahşiyi çox görəndə sorun başa dəyəkdir, qaranlıqdır. Onsa bir gözüm bağlı, mən də lazım bir sağ gözüm, sağ gözüm. Cunanın bağlı kaldırdım, turladım, pəncərədən çıxdım ben. Boşma. Geldim yine boşma kişi var. Orada Etibar Məmmədovun yüz ağzına gittim. Orada kişiydi, o yaşta her kişi gelip orada o işten meşgul olmalı. İlk gününe gelip, o köyde hal yoktu diye, sengelerde kalkmağa, dağ dərənin zamanları yoktu da, o zamanmıştı. Ona göre de mezun oldu ki, o silah yapmalıydı. Mesela postan yorgun gelenlerin silahını alırdı, özü temizliyordu, koymuyordu onu. Gittim zetmesin. Patikası temizliyordu, paltarı kurudurdu, yaş paltarları, böyle şeyler. Esas da silah yapmalıydı. Silah tutanı, böyle kısa sıra sıra. Kime memur, kimden terkli var. Ölenler kim? Ben, bu. Ne diyor ona? Agreed. Piramidalar da var, bizə qoşqa var. Buradan götürüb piramidaları kimi taparmışdı olaraq. Bu mənə deyəndir ki, rəhmi vaxt taparlı, yanından sonra o deyən mənəm. Ancaq piramidalar da var, bəy evləri deyil, palvalar da var, arkayın da onlar. Bu, orada hamısı tarifə yaranmışdı. Trafeylər ayrı yığırdı, da satın, darın yox idi. Könlü batırırdı, gəldik sənə, silahsız gəlirdi, hamısı siyahı alındırdı, bu da sizin evlərindir, göyrək. Mən də o göz rəsələndirəm, boyuna aldıralarında çıxıram. Bu, Lepatanın hər qamçanı aldıqdır ki, göyrəkdə rəsələndirəm ki, sən frəndin və silahı, frənd silahdan aldın, frənd patrolarını ümürsən, hansı toplardır? Rəsələlər verir, hələ para gəldi, gəlir. Bunu keçir, mən sizlə onu eləyəm. Eləyən oranda da silahın qanının arzuları həllindən, o da gəlir. Köpünü gəlirsən, köpünü gəlir, o işini gəlir. Dağa saldım. Dur. Sonradana biraz kuşun başımı kesip başladım itilmeye geldim. Dur ağzından ben sığdırdım sengelerde. Çoğalar beni koymadı sengelerde. Ben yürü oldular, maşınlar her defa Bakı'ya geldim, sana hareket edildi. Neyse bir tezer buradan tuttuların elinde silah kurtardığında onu reyde ulaşıyla akran kanalını getirip sağda düşüyor. Sıkıladı. Ben burada oldum. Bu reydə maşının tərkibində bir əsviyyət yox, qədəcə yox, bir maşın oturur, bir çox ürünməz. O maşın da ilk kez alaqdır. Oradan daşında alaqdır. Sonra bir dəfə yarandı, gördüm etibarlarında da o. O firmalcılar bağı deyilən yerdə əvvəl ilə dalaşıb gedib binə qədirdə, arqamın o binasını özəlləşdirmişdir. Oradan bir şirkət açmışlar da. Bu neçən ki idi ama? 92-də. Benim işim var. Geldim gördüm ki 43 nefere bu kadar kocandan her yerinden vardı. Esasen başkaları. Bak bir Allah açıp orada. Yırışıkla etibarla dalaşıp. Bu saat bizi gönder. Bak bizi ne hesaplamış. Diyor ki sana bir ay önce burada süründürürsen sana sonra geç sabah, geç sabah. Gönder bir şey ya, o da gönder. Ondan da azıcılandılar. Ben de yolu tanıyordum. Belə heç müharibə olmasın, mən yollara qalışdım. Mən də qoşuldum onlara, bir bələtçi kimi. Bir dənə avtobus tutdu, müşkül qəsəbəsində gedən avtobusu, deyən oğru idi ki, oğru kəndi, çox. Qırmızı rəndə avtobus, bələdik onu qəşərək, doğuşduq sizlə silahsız. Çıxdıq getir, orada səhərdənin, deyəsən, mart ayının 5-i, ikinci dəfə gedən sonra. Döyüşək, getdi oraya, ben şurada kaldım, bunlar da kaldım, getdi kösa varken. Mehman vardı orada, eşrefi değil mi, eşrefi yani, oydu, sonra gündüz vardı. Sonra yanlarında bir şey vardı, neredeydi orada? Topa Gülle Bağım vardı bir tane, Kasımal'dan. Ceyran. Diğer de gözlerine bakıp Ermeni'nin belediğine vardı, baktı orada. Çiğler var. Yok, böyle Ceyran da bu parça da. Ceyran kişi var mı? Qadır. Qadır. Adı Ceyran. Adı Ceyran. Mənim eləşikdən xoşum gəldi. Düzdür, qadınlardan orada olan da olur. Mən gördüm ki, nadir tanıyıb bir mərziyəni, mənim yanımda olaraq da.
Nalim mənim yanımda bu. O var. Buradadır. Ve Merziyanın. Buradan bak, Hürlə Beyrimdən girdi, bu tərəfindən çıxdı. Mən də hazırlandım, dedim, sənə dedim ki, gəl. Sən yeri gördüm, bir dəfə. Şöbrə-şöbrə tıqlamadı. Qoydum ben peşiyə, gəndər Şakir var. O çıxardı onu. Özüm gəldim, aldım o. Mərzi öldü. Sağ ol. Qara sağdı. Mən özümü Zümrət Osmanlı yazıma takmırdım. 3 dəqiqədə bir mənə deyirdi. 2 kimi bu saqqalı çıxdı. Mərziyəm. Məktəbə atlamıyorsa bu mənə Fatma'yla. Nədir bir şey? Bilmirəm, bir dəsən ölüm yazmış. Yaxşı da məsələsir aydı, yararlı. Baba sən gəldin böyle, döyüş yerindən bir dəfə yaxşı bir belə getdi, istirə bilir. Arşıya, sən atlama. Məsələsir aydı, oydan öldü. Nə o, əşrəfi kimi, o gündüz kimi o kişilərdən səyirə heyrəl oldu. Nədir o, mərzədə bu. Tərbəcədən bu bir yəni. İki sənətindən başlayıb. Amma mən durdum, oysa durumdur. Səngərlərdə, minalarda, minalar nəsə lazımdır, basılmışdır. Səngərlər qazılmışdır. Səhiyyət qazılmayan bir yerdə, mərmər çıxardı ki, qazma olur. Qum kisələr vardı, torpaqdan, qumdan, özümüz aşıq görürdü. Özü üç görürsün. İnjiner işlər görürsün. Mənim ömrümdə minan basılmadır, mənim o vaxt olmalıdır. Mən nələ maradır, basılmalıdır. O, bir gün içində basılırmış ki, bir dəfəyə hamısı basılırdı. Məsəl üçün, bir gün ona basılırdı, çünki qeyriyyata, çox olmuşuz ona basılırdı. Minada zavuz yoxdur burada ki, bütün zonanın minasını birdən gəlsin. Hava bir dənə gəlir, söylədi, o çox güzdür da olur. Və ya kəşfiyyət gedir, deyir, mənim minasını kökü gətirir, deyir, düzülürdü gəlir öz tərəfində. Mənə bax, yaxşı vəziyyət vardır, burası, bilmədim, nəxərdir. Etibar dedi, mənim dəstəm ayrı olmadı. Rövşət Davudov dedim, yox, burada ağam mənim. Rövşət Davudov vardır ki? Hər dəfə bir səs qoları yarı çıxırdı. Olaq, şüya. Özü yoxunca da səs qoları yarı çıxırdı. Sonra, niyə Şirran şu alanından sonra o deyil? Hə, o heçində o gələcəkdə. Deməli, hələ şu almamışdan qalaqdan qalmışdır. Sağda bu doğru yəkdiniz, arda da yəkdiniz. Yox, sağda birinci dəfə Stefana girdə bir maşin. Mart ayının bir malısı. Kosovar mı? Kosovar kəndindən, Xana Koşuqına, yerli cəmaat bir yerdə, bir də həmin 34 metrə. Yüzüma keçdik, demək, iki dənə qardaşlar vardı. Adımdan çıxıb Ermənistan uşaqları, birinə beni qəhrəman verdilər. Sonra Selman Mütralarının Tərlan vardı, Şamahanın Qarayboğur kəndindən. Adı yanıma çıxıb bir nəfər olan ömür, onu gözünün içindən gülənəkdir. Bax, yerdə fırlanırdı, gözünün aşıqdır. Dedi, ürəyim nə istəyir? Dedi, aşıqdır. Körək tapaq mədik. Var, deyək, o suya gətirəm. Su qoy payı otaqda pisindir. Mən gedir ki, axır vəsiyyətində ölür. Sonra, Fərlan gətirdilər, şurada ölürdü. Yaralı iki yaxı olurdu, güllə qalmışdı. Gəzən güllələr ölürdü. Sentrə verir. Biz o ağdaş postu deyirik. Bana postu ilə üzvəz, lan erməndir postu vardı, ağdaş postu. Daşlar bütün torpağı yağışıqı yapanmış, ağdaşlar daşlar vardır. O tərəfə daşları əhəng yapmışdı, yəni ona görə ağdaş postu deyirlər. Orada ermənilərdir. İki dən ermənilə postdan çıxıb dağa qaçanlar, orada olurlar. Həmin qulağını kəsən, maşını kəsən, nə olmasınlar. Postu saxlaya bilmədik. Çünki biz bulaşıq qulağı var. Bax, qayıt olan hücum edirsiniz. Bəli. Hücum edir, neyin edirsiniz? O postu aldı. Ermənilər vardı. Postu aldı, iki nəfərdir orada. O yerdə qalan bir avtobusu da. Bir ermənilər vardı, qalatəkdən bir avtobusu da orada dayandı. Altdır. Bəli, bir dənə qalatəkdən bir dənə avtobus üstündə kəsib götürmüşlər. Sizdən baxdırlar. Avtobusda keçən bir oldu. Ona iki zəvdə oldu. Həm oğlanları idi, ermənilər sanki oğlanları idi. Biri o döyüşdür, biri sonrasında başqa yoxdur. Fərman, Şürov, Fərman, Şürov. Şəhətdə Fərman. Qardaşından da deyilməyə bir xəbər edir. Sonra bizə Şürovdan kömək gəldi. Sibədən çağırdı, kömək gəldi. Saxlayan, EFZ-da da gəlmiş, TFM-da da gəlmiş.
Həmən arda çoxdur, özümüzə saxlayan mənim. Birbirindən bir ay keçdi, Şuşanın xalq seçəsidir. Bu Şuşanın kənarlarıdır. Hə, Şuşadan sadəcə 8 kilometr qara. Səhvələkdən tərəfdən. Səhvələkdən tərəfdən. Profolar. Belə səhvələ olar, nəxadəmək göstərəm. Sonra həmən tarixdə, yenə də ayın 26-ci, bir ay sonra, aprel ayında Şuşanın xalq seçəsi, yadırmanın postu aldılar. Biz də kömək edəmişik. Tarixdə kömək edəmişik. Çox az postu yenə nəxələdir, Dedilər ki, bir qanun yanında yox, bir də sən yedin əmək. Bilirəm, şöhrət edəliyi yerdə postalanda bir qanun. Yedin əmək həmin yerdə olur. Eşitmək. Yerməni atıb. Yerməni atıb, bunu cəhətdən görürəm, görmürəm. Nə də mən deyəndim, mənə bir kim olur, kim olur. Dedilər, bomba düşmək ortalarından yedin əmək bir yerdə olur. Qanun yanında yox, bir qanun yanında da Elton dedilər. Hocam şəhərdə. Sonra indi yavaş-yavaş, yani çıxıb biz düşürəm. Sonra postlardan da var, Daşantıya Kəşmətə dedirdik. O, Perma vardı, Malakəşdə, oraq Kəşmətə gedirdik, Nalimlərə də bizlərə gedirdik. Sonra biz getdik, Tuvasının kəndi var, pir var, Tuşudan o səhvdir kəndi. Toroğlu qayası idi, bir dənə kəndi vardı, Yamanla qədər gəlir kəndi idi. Bizi görmüşlərdi. Patika qoyurdular, uşaq qoyurdular, yaş patika qalsın, sonra qoyursan, bu ki, onun gücü yoxdur. Bizim kəndi deyil mi? Öz kəndimizdir, Laçınlar kütlədir. O oynayırdılar. O kulturdur. Onlar da o oynayırdılar. Kürd olu oynayırdı, bacarmıyor, parlayırdı. Onlar da adət edilir, bir adət. Onlar da kız verilir, değil mi? Ne adətdir o da? Biz yenə də 17-18 nəfərdən getdik. Böyük keçdə. Çıxdıq dağın başına, oradan küçük bala çıxdı. Yenə bir alda vakit deyəsən, yox idi yadımdan öyrü, amma İskəndər o, Sədrəddin vardı. O da böyük vatanda yaşadı. Kişlər bizim adamlar yoxdur o? Başa düşmə. Kişlər bizim postumuz yoxdur o? Bu tərəfində, dağın bu tərəfində, kras tərəfində idi, amma bu tərəfində yoxdur. Lasıqın bir kəndi vardı. Alışan idi nə yerlər, o yerində matmaz, bizim nə yerlər, yerlər, nə özlər. Boş qalmışlar o. Oradan bu tərəfə gələndə, imamlar pili var, dağın başında pili, sonra aşağıda kənd bağlıdır. Adı yazılmaq üçün sonra çox kənd başlayırlar. Özü də o kənddən baxırsan, zavq onu dərəcə görürsən. Yoruzdan yazı götürürlər, da hamısı gəlir, o kənd həmin tuturur. Bir kütü daş alırlar, bir yağ verir. Vura bilir. Oradan da bizi göndərdilər Oruçkaya. Biraz qaldı orada. Bizi göndərdilər Oruçkaya. Mayanın ikisi. Bakıya, Etibar Məhmədovun şəxs sərəncamına silahları zorla aldılar, zorla. Gümüşü cəmişi bildirilən bir 15 nəfər verməklə bir yerdi. Gəldilər bizi. Yadırlar da var. Kənddən bizi çağırdılar, siyahı ilə adına Brənkəs yox, Brənkəs çıxdı, Brənkəs silahı. Biz de orada dediler, nədir sevinçlik dediğin yer, məsəl bir iş var, əgər lazım iş var, bizi sağırdı. Ve sordu, Doldurlar maşınlara, kapıda şükürlər. Yəni, yuvarlı olmaqlı. Bayağı iki. Bəli. Silahlarımızı aldılar. Təzə palçalar, təzə patinkalar, təzə korunlar. Baş püskürmə edilər. Bəzilərini verdilər, bəzilərini verdilər. Kimsi davasını döydü, onları verdilər. Kimsi saçı durdu, verdilər. Hamıda da bir nəvəsi gələr. Bakıya gəlmiş. Yəni, 5 günlük yoksa mən çəkdim. Kim yoksaymışdı? Ya gümüşü yoxsa cəmişi, nəsə baba öldürlər var. Nəyinsə zamin edir, hala yadırlar. Demək biz yaşadığımız binanın üzvəyərində sıqlat olan, qalibdə olan sıqlat, medikament olan sıqlatda onun oturduğu yer orada çəkilmədəndir. Kazarmanın üzvəyər, qeyri böyük bir həyət idi. Orada bir kitab var. Bu qabaq cəhə xəbərləri verirlər. Bir qrup qarı oturur, əlinə verəcək bir bina, hakim səmək. Bax, həmən Həmən uşaqlar olacaq. Sonra biz gəldik buraya, silahsız. Bura gələn kimi etibarlarımızda bir gün yuvarı çıxış elədi. Çox qəhrəmansınız, sizi vaxtı qədərimizi bilməyiblər. Tez bunlara bir dənə təzə axtamaq. Ayrı vaxtı burada davadan axtamaq verir, elə bir dəfə verirsiniz. Böyle bir yox silahı
qəhqəz avtomatlar, özü hamısı da 6 avtomatlar, pantolonlar, 760 avtomat idi, təzə. Taxta bunda, taxta çeviriyor, üstünün vaxtı geçməmiş, besifiyyətlə vaxtı. Ondan sonra üstünə besifiyyətlə, o da güzel olmamış. İşlənəndə o dökməmiz onu aldı. Yağı silmişmiş. Yeşikdə 6 dənə idi, mənə yadına silmişsə, bir yeşik 6 nəfərdə boyurdu, götürdün, mindik maşına, ama mağaza vermədi. Axtamaq qoruluyordurlar, yətirdilər nazirliyə, müdafə nazirinin arxa tərəfindən. Oradan qalma açıldığı, o televizyonda təhsil yorulur, ailəsəndir qalmaq. Ki, üçünün maşını yadır, götürdü yorulur, orada bir də mamak qalmaq. Adına üçünün, haqsızdan əzərlər. Sonra qalmaq şirin var. Şirin deyil. Şirin, şirin, içində nəhzədə o çıxdı biraz köyətləyəm, sigarət satıb aləmətləm var. Sonra bir başqa tanımada müvasiyyələr var, o sigarət satıb aləmətləm. O doxsun, o doxsun, daha bizə deyən olmadı, gedir kimsə bunu öldürmə, və yaxud da çevirmiş olar, yaxud da söhbət olmadı. Bir-iki gecə də qaldı orada, eləsi vardı bir gecə qaldı, eləsi vardı çox qaldı, eləsi vardı eski qaldı, eləsi qaldı. Ta olmadı, da etmədi. Həzən biz baba döyüldük, nəyini alırsın? Çevirir, orada deyirlər, çox deyirlər, kan alırlar. Biri deyir, alırlar, biri deyir, alırlar bizlər, biri deyir, yox, yaxsın bizlər. Biz də silahı var, biz gedib tədən olmadan da hala təməyir silah, bəşə alırlar, yaxsın. Bu deyilən üçün, hazır silahı burada deyilər. Nə qədərləsin o silahı alırlar, bütün üstündən də olmaqda silah çəkdilər, aldılar silahı alırlar, belə aldılar ki, dağmasın. İki nəfər aparıb kömür verəmək. Təhvil verdiyi, mən burada təhvilənin bir dənə maşın, yol maşınları. Əlində nə çəkdim, nə bilmiyorum, samat, biz bir dənə samat olan maşın verdik. Bir xalçıda vardı. Neçə qalmış? 6 nəfər. O, onların, o da ləbadi yazılır, amma biri mən dəqiq yazılmadır. Qubanın mücədi kəndində, ikinci mücədi kəndində. Tarih haqqında deyil, onlar nə haqqında özürlər. Məzri kəndində. 92 mücədi. Qəşək qabam edir. O da mənə doğru bir elindən özü təkdir. Bu özürlər də bir elindən qalmaqdır. Yoxasın. Getdi çıxdı qasından. Getdi qasından görürük. Şurada tanıdığımız o qoxlar, kitabların hamısı uğurlardır, yarısıdır, eləsi var idi. O, qropa uğurlardır. Burada nə gəlsindir, dedilər, eləsi var da ağlayır edirsin, maddi, şöy edir. Adın olur, dedilər, şöy edir. İnanma. Getdi bir əzək qalma. Gəldi çıxdı, Türkiyə. Türkiyə satanda Turşudan belə də babama yedirsən, zarisi yoldan çıxmam ki, bir dənə belə yol görür, gedir Şırvan kəndi. Nə kəndi? Şırvan kəndi. Şırvan? Və Şırvan. Zarisi yolu çıxı yatırmalara, dağın üstündən bir Allah Allah kəndi var. Nədələri dal kəndi. O dağın travma başında gedirsən o 5 kəndin ortasına düşürsən. Amma mən deyən yolu gedirsən, bir gün gələk isəsən. O yolun apırlanan arka tərəfdən, sarılama yoluna, yarın çıxırsan sarılmağına, oradan düşürsən, pastansı qəmsanların yanına, böyük yarından qalmasan, İrəvan qəmsindən düşürsən. Çelik oradan buradan gəldi, tuz suya çatanda, gördü bir ölkət davadır, dəfəsinə durulur, 20-30 günlərdir. Kimsiniz? Bələn gündür. Nə gəlirsiniz burada? Nə fərqlə, burada nə gəlirsiniz? Doğruyuz maşına, bu da bizim uşaqlar, bir də ikinci tələbələri vardır burada maşında. Mən Mahsen üstünün tələbələri idi, hər kafedən dərs keçəndir. Rorama basıb maşını gətirmişlər, qıradası qorundur. Hansısa imiş üçün də o... Pedagogik üstündə öldürdü. Yəni, ona çıxıb o pavon silahını gətirmişlər. İnstitutda o nümunə üçün göstərirlər, uzun silahı, pavon silahı. O silahı belə vurursan, problem sənə edilmiş. O da qaldı orada. Onlar özlərini gətirmişdi, götürmədən o qaldı orada. Qaldı önlərinə qaldı. Getdik çatan kimi özümüzə səniyə götürdü. Dağda götürdük, yuvarlı dağda götürdük. Kəndin yarısı bizdədi, 5 ilə bir tansonla, bir dənə kəndin yarısı bizdədi. İndi hansı kəndidir? Adı yadından çıxmadı. O da onlara ki, Şırdan deyildi. Şırdan da sarılırdı. Xəyat olsa, Püsat yadından kəndi. O tərəf xəyatə qoşub, sonra tarzına sənə deyərəm ki, paralel namazıdır, yəni yanı namazıdır. Nəsi yəni, biz xadəfin bəla olmamışım yəni. Sonra? Bir gün qaldı orada. Gəncəzlər bizə 2 məkə bu səbəyə atdılar orada. Niyə? Röy
Sübəliyyənə gətirdilər, iki məşəbətdə fərəl verirlər. Sonra əmirəm, orada cəmal məyəndə oturuyub çıxıb girmişdi. Biri vardı, bir osmot edir, canı tapşırırdı, bir barada qanım var. Sonra aydar bizimdi, mən yoruldu, kəsdi, Azərbaycan koyu. Başladı o özlərimizi soruyur. O anlarla mümkün. Sonra anlarla da bizi boyu girdi. O üniversitə tələbələrlə çıxdı, getdi, qaldı özümüz. Başladı gələn o uşaq. Gürcistandan vardı, haqlı edir o uşaq. O yaralandı, gelindən, boğazından, Bərdədən vardı Kənan. Onun eşitimə görə əmsi Bərdənin yeni həyat kampozunun səhidi. Onun vaxtı yəni. Öz dəmin onun eşitimi. Sonra qeyri kapalı vardı, orada çox sınav yardımcı. Sonra biri indi İslam vardı, o yaralandı, baxsanın yanı yürüdü. Sərlərdə vardı, siyanlar o sərlərdi. Çoxsu bir yaralandı, biri vardı, tərsərlər indi, Afasadar Azərbaycanın nənəsi edildi. Onun da başından mümkün, boynundan bir dənə ağaç qoyu eşi, qoruları çıxarlar çıxardı. İndi var da eşi, sənədələr çıxardı. Bu yararlara maşına qoydu, geriyə göndərəndən toplayırlar. Yolda havadan, şafələrdən, zarısınlar alıb bir gəlirlər qalmış. Başa qoyar, maşınlarla çıxardı. Yararlı gedə-gedə bir dənə çıxardı. Maşının içində gedə-gedə bir dənə yararlı, onları çıxardılar yararlı. Qalda qoydu, gedə püktü. Səhər açıldı, Turkistan bizə Firqaz gəldi ki, çıx, biz çıxmadık. Firqaz kim dediğin dərdini bilmirəm, amma onun dərdini bilmirəm ki, Sibəldə hocam deyir ki, səsini atıb başına, deyir ki, o ki, çıxmışsa, darılır. Biz çıxmadık, bizə bir dənə BMW-bir köməyə gəldi. Bir dənə BMW-şi gəldi, bir də qalırmış aldıq maşını indir, üçün dənə bir dördür, gələcənin altında uçlar, onun uçlarına basın vermişlər, sanıldır, gəlmişlər. Onun bir-iki dənə haqqlar olan kəndlərindən çatmasın. Mühavələdə kəndlərindən ki, hansı keyimlərdən ki, biz çatmasın həmətdə. BMW-lər də işləmədi. Bir dedi, üçün orda sağlıqa da qaraqdı. Bir dedi, üçün də bir balistikanın bir işləmi. O bizdə biz pişman pöpünü istədir. Orun qıda qatlarının arasına ilə başlayıb bir mələsməyə. Nota gedirəm. Mən ki, olur, doğrucu tanım kəmək alamış günlə. Oturduk günlə. Açı-açıqa, sol tərəfdə. Türkiyə biz satanda gördük ki, yəni təzə 70 kitab qətlədik. Özəl yasaq müşədənlərin bir işidir. Nəyəcəyik? Qoşuq. Sürək. Ya sürək ki, yasaq yardımcı çünki o Müşəqanda heyə, yürürlərində heyə olur. O qədər gəlir, bitmən azdır. Şarəsən amirə, şaq-şaq şüdür. Çoşdurdan çıxıb, Lavsiyyə tərəfə yoxdur, baxanda burada gələdən mühəmmələr kəndi görürsən. Başaltı görürsən, qonqada tutar olacaq. Telefi cəmə görürsən tərəflərdə, kürmələrdə. Oradan başladılar Lavsiyyə kəndini, bura-bura, erməni geri tutmaq. Lavsiyyə kəndindən də xeyr çəkdik qalara, yolun qalını sənə kalıqlarla yanmışdı. Kavidor kimi indik, yolun qalını nəbirəsdir. Amma Lavsiyyə Orada bizim bir BMW var ya, nəhvə tərəfindən, yolun qarağında, Tatar mexanikdir. O da ağaçlı yanmur içində, təmizlik, çıxdı qarşı. Sonra patrolqanın üstündə bir sahib canlı, əsli saraylandı, patrolqanı yaşayır. Demək, o da ayrı bir tanqda. Tosun həmən tanqlardan çıxmaq köyünü, deyil olsun tanqları. Onlar tələdən getdilər ki, həmən BMW oksijen çəkib çıxarsınlar. Bir də onun içində o şüvəndən başqa atan və kanal olurdu da. Ola bizim məkədə lisans qadə edilməsində də küçük oturur, altı edilir. Üç komandir lisans da yedir. Bunlar varsa, bunlar da çıxarsınlar. Gedən kimi bu tankı yapmışlar döşəmə. Tank üçlü başı üçlündə gəldi, sahibdan sivil sifəti ələ hamısı askorlar da alır qanın içində. Nə olur dedə verməni keçdi. Verməni keçdi zaman biz də görürük havaya, bir tarzı. Onda möhkəm davranır biraz. Onda geri baş tərpəndi, amma onlar tökdü dəriyə, qalağın alındı. Bir yerdə qaldı Turşudan. Turşudan döyüşürüz asırız. Tal, Əliyim, Ekban Məhmədoğlu'nun bir də bir kinə qədər bir kimisi var. Qatlar yazdı. Onlar vasitlə bizi çıxartdılar, gətirdilər. Rəhmətli Salatın öldürülən yerdən bir 10 metr qalırdı Qazan.
Qaysa, o meyli ona göre və ya həmən dərəcə ilə kəşfətə çıxarılır.
Bunun imkanı olmadı, daha doğrudur. Getdiyə mənimə xəbər verdim sonra, aslında bir gözü kördü, şikas idi, müvalid idi. Bu da bir şeydi. Özümüz, özümüzə deyilən olmamışdı. 15 mat verilmək, 20 mat verilmək, belə bir yardımla, belə başıza burada bu mağazilərin birisindən xaric elədik. İşte filan bir yerdə ki, o kəməkdir. Ümumiyyətlərdə, yardımcıda hala bir deyilən. Bir yardımcı. Sonra gəldi qasındır. Bundan sonra şüphasında, ehtifal olsun burada, deyir, belədən çıxmamalıdır. Bu deyil yox, belədən çıxmamalıdır. Qorxmaz ki var. Belə mən, kəsmin mələdə. Allah rəhəmə. Bayaqdır, deyil, qorxmaz. Allah ekran mənimlə doğru qorlamışdı. Bir dənə ağ, Vayenlisin kamazı idi, mostu kamaz idi. Kabin kasasında ağ idi. Vayenlisin ve köyü, ağ. Vayenlisin, rezda korkudur. Bununla başına bir yer. Maşının da arkası dolu silah, bir de bizim onun kadar olan 30 kere göndermişler, gelir vaxtlar da getir köyünü. Etibar bunu gören kim üstü maşının önlerine aldı. Hemen bakıp bakmaz ki, düşün maşını. Bir tane skor var, onu da bulundu. Şimdi yarım saat kesmedi, Güləcək yolunda korkmaz şey oluyor. Kim oldu? Yani çoğu değil, ben de oldu, bilmem. Ne kadar pakot verebilir, gönderdiler. Olsun. Bir bakak görev ona bir lafı, bir seneden değdi küreten, değdi. Küreten değdi, orada bu meyve dışarıda kurar da vermez sonra. Birinci senin bağlı sıkadan başımız çıkmasa da, güneşin benden, bunu söylediğinde bir bağlı benim başım çıkar geldi. Bu küllerle de olan da, bu onu söylediğinde bağlı sıkadı, küllerden çıktı. Nar mı? Kalkır tanga gibi dedim, ne olur? Nar mı? Nar mı? Bir şey var ki, bu güller bedene gidip kalanda ne olur bu? Beden geçip çıkanla sorulmalı. Onu koymadım kanalda. Bakalım ki, bu ona güller kim koymadı ama? Biz var. Nakanın kapak kalanı var, basıra bilen bir spor olmuş ya, kanasın ki o olması gerekiyor. Gönderler evler. Biz var, yuka çıktı. Biz düştü yetibar üstüne. Çıktı. Koymamızda çıktı. Eşitime göre de sen partiyasını aldın mı? Neyi? Partiyasını ver böyle. Rezent olacak tabii yakınlarda partiyasını. Sonra bu hardasa ya 16 idi. Laçın çıxıb taşdıqda onun çox adam deyir 16, 17, 18 idi. Laçın elə olur ki 20 sənə kimi orada qalmadı. Çünki kütlər yolları yapışlamayırlar. O yurtdakıların insan hayatı yani. Orada kəlbələrə kimi yollar var. Otoparkı keçdi, yol sənə. Nə bir sənə. Bir var, qayaq bəsədəsən sənə, gülədirsən. Səpiyanlıdır, tərəcəndir, güləbətli yolda keçirsən, zilanlıdır, nuratxanlıdır, bu qubatırmalı kəndlərdir, yaxınlaşırsan, bu təkərsən, o tərəfdir, qubatırdır, bu tərəfdir, basınlıdır ərasın. Sonra erməni qayrıq əsəsində aldı. Qayrıq əsəsində. Basını qayrıq əsəsində ki, bu erməni... Qayrıq aldı. Qayrıq əsəsində. Erməndən bir dənə qayrıqlar bu tərəfdir, mən ona kəşfədə çəkdim. Qarşı qəsədəsinə qoşa bir böyük kətdən məqdur ki, qəsədə hükmətələr, hükmətələr nə var? Kiyol. Hə, kiyol qəsədəsinə. Oradan qarşı qəsədəsinə aldılar. Görüs tərəfdən də orada şiş dayalar var. Mən İstiyana biləndə, o baba gibi kəndində biləndə, orada şiş dayalar var. Onlar aldı. Demək, görüsdən qaldıyıb dəyə gələndə görüşün başını keçdilər, burada Laçın axırını kəndirdim, çayın olundu. Adı yadından çıxıb dağılırken. Oradan bir 10 metr, 20 metr dəyə keçəndə Həsər çayının bir köprü var. Az ki, anlamış oradan günə qoyurlar, Sultanbəyə. Bir də orada Zalimi dərəsi deyir. Bax, orada anlamış ki, qoşanın Sultanbəyə kütlərini deyə qoyur. O dərədən ermənilər yavaş-yavaş başladı yuxarı çıxmağa. Erməni oradan çıxandı, qala dərəsində yavaş-yavaş yaxınlaşanda başladılar tankları, qıratları, topları, qəşək-qəşək maşınları. Şoför xodluyurdu, komandasız da sus, tankist düşür bir maşından, tank atırdı sporsa, dağdan yumaq edən yalan. Ki erməni nə edir? Keçməsin, çox çıxandı parkda. Tərəfə qədər sındır edildi. Ölü kimi? Ölü sürənlər. Maşında sürənlər, maşında sürənlər. Niyə bu başa düşmədi? Niyə bu sübaharını, niyə götürür olan aşırı? Piyada başmaq rahatlıqdır. Kim
bir var ki, dağın yolları ilə belə verilmişsən, bir də var ki, bir dənə dağ turlandı ki, bir Azərbaycan ərazisində keçirilən, müçahsən həkər tarif edir, ərazisində alınmışsın. Bir var 30 km, terevallar deyilməsən, bir də var 3 km, 50 km, 50 km, dağın bu maşına kəsmə qarabağı deyilməndə o tərəfə. Gəlir tutursan, bir həkər istansasını inandırır və yaxud indivan təhərdir. Orada da bilirsən qatara, dağın ərazisində yaşıqsan, oradısı da bəhərdə yoxdur, oradan başlar. Burada onun komanda verən olmamış ki, sən bir ya Elbrus deyə, ya məsələn Röşən deyə və kiminsə bir istər şifahi, istər bir yazılı, istər bir sivərlə, təsdiqlənmiş sivərlə, varlığı deyə təsdiq olur. Biraz sonra pandəyə bu təsdiq olunmalıdır. Sənətçi tutuşu, texnikalar aşıqlardır, tikanın üzərində, basınla düşürsən belə, basın qutarır, düşürsən qala dərəsinə, dərəsinə, orada un almalı deyilən bir yer vardır, sonra çıxırdı tikanın yanında. Orada toplardan yorucu buluşmalıdır. Yorucudan bəlmə nə var, Sisyan, yorucu kəndləri, bir min kəndin başlıqında 40 qulaq deyilən yerə gəlir. Oralar hamısı bir şey olmuyordu. Bu baxdın, başlıqında bir kənd vardır, Sisyan. Bir de oradan sonları qalmışsın ki. Qalqısalar vardır, Mamesuna ətliyə qaldı, daha iyi olmalıdır. Onlar da atırdılar. Onlar da hamısı köklər dağıtlığına tuttular. Eləsi vardı içində sənavət qoydular, fikrini yarışdırır, çıxırlar ki, qoy, güləf atlasın. Onun başqa dünyələrdən vardı, topun orada çox adam bölümün topu açar olur, kulüftür arxasında. Onu götürdüm, turladı, bu top sənin yox, gərək edin, belə top. Onu belə də edin, yani, topu oradan atdağın dediğinde, o top hava yer çıxmamış. Yani, bir, onu kimsə gətirmiş ya. Nə də onun üzrə bir quş gətirib verməndi ki, alanın üzrə pay verirəm, kəf edirəm. Və yaxud yerlərin üzrə verməndi ki, bütün mənim düzəni gəl mühəllə olmuşdur, ora gəmirəm. İndi yərəşimizə mən eşitməmişdim, mən proqlasının orada da özgür bir adamam. Yəni mənim özgür, mən şahı qəşək tanıyıram. O, cəlmə deşik yox ki, o qulaq, o daş. Siz Şuşada yaşamışsınız? Yaşamamışam, mən babam qasa olur vaxtıyla. Mekaların altında, İslamın altında, o oralar hamısına gəldi, tanıyıram. Hatırlıqda gəlmişim. Sonra olaraq gəldi. Gəldi. Orada mən hərəkəti görmüşdüm. Mən görmüşdüm, orada sanatoriya var. Şuşada vaxtı ilə ana Rus dövründə, belə indi babamın dövründə, orada bir dənə tərəfəsə yoxdur. Polislər var idi, prokuratura sistemi var idi, onlarda tam yoxdur, BMP yoxdur, top yoxdur, qrad yoxdur, qırıq sporla idi, mən zor vaxtı sporla var, yoxdur, amma nə var idi. Yəni, deyəm, o texnikalar olaraq öz başına gəlmir. Nədə onu bizə kimsə pay verilmişdi. İnanmıram, mütəllimdə göndərə və ya mütəllimdə. Kim gəlmiş? Gətirən var, deyək ki, kim gəlmiş? Var. Kim? Hüleybabiş. Eşitmişdi, gördüyümüz gözünü. Gördüm, gördüyüm də vardı, eşitliyim də vardı. Ona görə köpük dünyaya biz otururuz şu an burasında. Basından, buradan aşağı sefalan gedir, qoy bilir. Ağaç ölçüsünün ona keçmə, o taksiyadan aşağı ötmək yox. Kəşfət edib gəlirdik, minamalı görürüz, görək bir köpük müradı səhətlə. Tuşçudan kim çıxıb gəlirdi, bir dənə dumanı görürdü ki, duman düşdü, daşaldıdan yolu vurdu, biçirdi, bir dənə böyle bir işləyir durdu. Duman düşən kimi daha da başlarımız çəkildilər, istifadə edildi də ya o səhərdən yaralı gelirdi, mən gelirdi və ya qalıb gəldi, sənə etmədi. Başqa bir mümkün görürdü, o ikinci dəyərlə risk gəldi, çəkdim, bu da olurdu. Orada bir sənət gəldi, bir deyir mənlə. Deyək ki, nə oturdu, çıxırdı, bak, belə vurdu, tez başlıyordu. O yəqin ki, Rusya, mən də anlamışdı, yox, başqa bir baxımda mümkün olmayanda səndən o deyilmiş Şirvan yoxdur. Sarıq yoxdur. O yox, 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 yox. Sonra bir avtobus olmuşlar, var avtobus, yanlış yapmalar. Yazılmış olan, benim peşiyle olmuşlar. Sonra bir zibil maşını var, kuzası mavi ekte, qədər üstü. Kalkan üstündən vurdular, həmin vurdusun, çox ödəsini verir. Nəsə yardım yapmışlar. Aldıq, uzaq başlıyor. Yəni, mən deməyim o ki, orada məsələ bir sərsləsizlik və yaxud kimisə TikTok-bası ilə məsələ onu döyüb, onu sürüb, bunu eləmirəm, bu mənim daim oldu, belə şeylər qoyur. Yəni, belə olur ki, kimin nə gücü çatır o dövrdə, kimin nə qabiliyyəti çatır və qabiliyyətindən artıq gücü çatır, istək qoyunan, istə
istər hökmünlə, istər mənimlə, o tapıb yətir qoyur ona. Elə valideynlər də vardır ki, o oğlu birlənəndir, imkanlı valideynlər vardır, o oğlu qədər tuturdur. Gəlin oğluna parmaqlar, o oğlu dedi, getmədən iki maşın qalır, gəl. Qalib gəlir, atasın anası görürsün, nəyə olur, iki kanası qalır, gətir qoyur ona, yardım. Oğlu ağladı ki, indi gəl, maşın da qaldırır. Yemək, arxan, türlərini gətirdilər, tərəfdən nazirindən gətirdilər, yeməyəsin, arxan, get. Bu, belə yaxşı idi, qalır ki, yeməyin istir su, həm bir şey var. Qazı nədir? Eylin babasını çəndirə demişdir, qazı yəməz qalırsın, həm bir şey. Tayxanamız da vardı, postdan yoğun gələn adamlar, biri var, kanalda post verəcəkdir, biri var, bodrisinə, bir var altı xaşisini, bir var qaravacını, hansı ki səngərlər durur o, döyüş gəlir. Yeri yanında olan bir kəndir, qoyu, üzüm alıcınlar və yaxud vuruyor deyəndə, bodursinin var. Bodursinin gəlir dinlərmə, ama yaxud silaha böyüklü vurur, bax. Qoyu deyəndə, yürür hərəz olurlar. Bir də altı xaşisini. İstafdan bir postu dəyişir, hava soyuq olur, bir sanırım dəyişir. Ev olurdu, paltar içində olurdu, heç kəs gedir, postu dəyişir. Mənə 5 nəfər bir posta vardı, elə orda 30 səfər vardı. Belə şeylər olur. Amma mən orada düzdür, narasının çox olur, bəzi şey var. Bu, köşələr çəkmək. O, əşrəf vardı orada. Mehman idi, əşrəf etməkdə bilməz. Onu kim tapıb o günlərmiş, sən xudaya bilmərəm? Sən! Biri, masanın üzrə istəyirəm, yinə yaşaran deyil. Yinə yaşaran təkir onunla çalışır olar. Yəni, çox bilər. Sonra, onun fikri, fikir anda Ceyran deyil. Və bir dənə qasmadan bir Ceyran etmişdi ola. Adın? Adın adı Ceyran idi. Onu da bu cavab şey edildi. Sevirdi o Ceyran. Ümrəndi, adın təmizdi. O da sordu da ki, bu kimdi? Bir dənə sınav etmişdi ona. Bu SB-dələr yoxdu, sınav versiyordu. Topla, durma. Ceyran ölmüş. Bir dənə sınav edildi. Bu sınav ölmüş. Bunda aynı yerə vardı, ölmüş. Dedim az Ceyran, sen buna nəyə gəlsin? Yox, o qırxanlar bütün. O qırxanlar bütün, sarı şeydir. Dedim, mənim o diyor, oraları böyle baxaram, özümdən beş min aldım, gel, mənim ben onu da patlayacağım. Dedim, sen ne diyorsun? Ben o an bak, minla patladım, bir dəfə səfaliyle var, bir dəfə mənim patladım. Bir patladım da, yıqamsı üç patladım, yana katıyorlar, bir dəfə mənim patladım. Mehman dedi ki, yok, bizim adamımız bu köşkünün varmalıdır, ben dağda öldüm orada, mecburiyyətim orada çıxam. Çünki niyə? Əsgərlər arasında önce aşkərdə görüncü bir intri və yaramaq ki, sən bir gün getdin qızına şöhbət elədin, imkan vermədin ki, mən də qarım şöhbət edin. Ne var? Yani istəyirik ki, orada nə varsa öyrək. Millətlə belə ki, bir məsələsidir, qarar fikirlər qoymuşlar. Mənim fikirlərsində, onun mən ikisini çıxdım, biri sağladım ki, oğlu ona tedirəkdir. Bir gün rızıqə verilmiş. Sonra mən bizi gəldim, var da görürsən, tər-tər, Dramonda. Valla? Dramonda ikən. Dramonda? Bəli. Orada mı var? Orada şey, topa gülə qoyam. Belə, top var mı? Orada yoksa? Top yok, deyil, adı yok. Nə topa gülə qoyam? Çöpünə yazıcı başlamak. Ne deyim ben? Anladım. Onda da oranın komandiri nəzmətlidir, demiş, tapışıdır. Ama sabahlar var. İçeriler arası yapıyoruz. Sen de içeriler arası. O da işin ağabey benden bir kere tanış oldu. Nardan ne diyebilirim? Nard uzun ürününe var. Ben bunu ne yeterim? Tamam, yani çok güzel. Tereflersin de. Ben terefledim birini. Ben çözüm ben de. Ben yoruldum. O palkomik palkomik diye gel. Ne yapmış? Nare palkomik. Nə olsun, mənə də deşəqa deyir. Nə bilirlər? Deşəqa. Nə bilirlər? Nədir, deyirlər. Yoxsa ki, nəyində üçün olmuş? Yəni, üzüm yox, o da var, mənə deşəqa deyir. Eyni yeri vardır, məsələn, adını deyəməkdir, deyir, panar. Bir şey olsun. Aşkı biz panar. Allah aşkı bir de panar. Kim erməni görməsi kim olur? Ruhu qayıb, deşəqə, planı yoksa, panalı da olur. 23 metri kurur, 28 metri kurur. Nətər olur ki, İskəndərə bəydir? Madisiyyələr də olsa o haqqı verəyib. Bərəhəti, Əbülfəzə nəyə çıxar?
Bir dəfə keçib gələr, gəlir toplanda çıxmış, ya da ağzından buna köp yandı. Ama ben de forma gelmiştim, kampa bak gelirdi başına. Bu fakat yok çünkü yani. Allah'a emanet olun. Kesin bir mesele.